Mövzu vilayət və imamətin önəmidir. Bu haqda danışmaq istəyirəm. Burada oturanlar az çox bilir ki, vilayət və imamət mühüm mövzudur. Və burada oturanlar imaməti və vilayəti qəbul edirlər. Və burada oturanlar imamları da az çox tanıyırlar. Amma mən düşünürəm ki, bu mövzu haqqında təkrar da olsa yenidən danışmağa ehtiyac var. Bu mənim düşüncəmdir. Bu mövzunun bəzi cəhətləri var ki, insanlara inandırıcı görünmür. Bəzi cəhətləri var ki, qəbul edilməsi çox çətindir. Rahat həzm eləyə bilmir insanlar. Xüsusilə müasir dövrdə, müxtəlif əqidələrin olduğu bir dönəmdə çətindir bəzi cəhətlərin tanıtdırmaq və qəbul etdirmək. Bura qədər bilirik ki, imamət dinin əsasıdır. Dinin hər şeyidir, özüdür, özəyidir. Hədislərdən belə nəticəyə gəlirik ki, təsbihin sapı necə təsbih dənələrini bir yerə yığır, imamət bütün dinin hökmlərini birləşdirən bir mərkəzi dəyərdir, təməl dəyərdir. Bir məşhur hədis var, eşitmisiniz bu hədisi, Həzrət Fatimə-i Zəhra salamullahi əleyhədandır. Bu hədisi xanım Zəhra deyib. Buyurur ki, məsəlül imam kəməsəlil Kəbə. İmamın misalı Kəbə misalı kimidir. İz tu'ta və la tə'ti. Kəbəyə tərəf insanlar gəlir, Kəbə insanlara tərəf getmir. Kəbə dayanıb qalıb yerində, İnsanlar gedir Kəbəyə təvaf eləyir. Kəbə durub cəmaata tərəf getmir. Həzrəti Zəhra buyurur ki, imam Kəbə kimidir. Dayanıb insanlar ona tərəf gəlməlidir. O durub cəmaatın sorağına getməməlidir. Necə Kəbə təvaf yeridir, imam da ümmətin təvaf yeridir. Bunu harda dedi Həzrət Fatimə, onu şərh edərik, deyərik, işarə edərik. Görəsən, biz imamətin bugün tam önəmini anlaya bilirikmi tam mənada? Məsələn, bir insan bir sıra pis işlər görür. Xahiş edirəm, diqqət eləyəsiniz ki, fikrimi çatdıra bilim. Bir insan bir sıra pis işlər görür və bir sıra yaxşı işlərdə tərk edir. Amma onun imamətə etiqadı var. Biz ona güzəşt edə bilərikmi? Güzəşt olunmalıdırmı? Deyə bilərikmi ki, bunun təməli kökü düzdür. Nöqsan bunun əməllərindədir. Amma təməl düzdür. Bizdə bu tutum varmı bugün ki, kimsə imaməti qəbul edirsə, onun bağışlanacağına, güzəşt ediləcəyinə inanaq. Qəbul edək ki, o bağışlanacaq. Bu, biraz həssas məsələdir. Bir söz danışsam bu mövzuda deyəcəklər, buna bax, günah yolunu asanlaşdırdı cəmaata. Buna bax, demək istəyir imaməti qəbul elə, get nə istəyirsən elə, get nə günah istəyirsən elə. Bunu danışmaq olmur axı. Bunu deyən kimi ittihamlar səslənir ki, bunlar da bir şey tapıblar elə, imamı qəbul elə, get nə inirsən elə, get nə günah edirsən elə. Adam peşman olur danışmaqla. Yox, mən elə demirəm. Mən bir daha buradan elan edirəm ki, mən belə demirəm, günah pis bir şeydir və günah bəzən səbəb olur ki, insan bir gün imaməti inkar edir, imamət etiqadından imtina edir. Ümumiyyətlə, bugün lazım olan mövzulardan biri günahların, əməllərin etiqada təsiridir. Biz etiqadı əməldən, əxlaqdan ayırmışıq. Etiqadı müstəqil bəhs edirik, mənəviyyatı ayrı. Bu, səhv yanaşmadır. Mənəviyyat birbaşa insanın fikrinə təsir göstərir. İnsanın fikrini onun mənəviyyatı, əxlaqı, əməlləri, davranışı formalaşdırır.
İnsan günah eləyir, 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 dünən inandığını bugün inkar edir. Dünənki etiqadından bugün imtina edir. Heç də etiqadın dəyişməsi həmişə təcrübənin nəticəsi deyil. Ki, mənim, məsələn, yaşım keçdikcə təcrübəm artdı və etiqadım dəyişdi. Etiqadın dəyişməsi bir çox hallarda əməllərin nəticəsi olur. Mənəvi tənəzzülün nəticəsi olur. Qəlblə ağıl bir-birinə əlaqəlidir. İnsanın etiqadını onun mənəviyyatı formalaşdırır. Bu, Quranın əsas sözüdür. Əgər bu məntiqi biz qəbul etməsək, onda heç bir Allahı danan adama əzab vermək düz olmazdı. O deyərdi ki, mən neyinim, ağılıma batmadı. Da, mən qəbul eləmədim Allahım. Məni əzaba niyə aparıb atırsan? Məni cəhənnəmdə niyə yandırırsan? Onda kafirlərə əzab var ayəsini izah etmək olmazdı. Quranın məntiqi budur ki, sən neynədin ki, sənin fitrətində olan iman nurunu söndürdün. Sənin etiqadın, sənin əməlbin nəticəsidir. Qəlbimi viran qoymağın nəticəsidir. Və o əzab onun nəticəsində sənin halva şamil olur. Etiqadı əxlaqdan ayrı qəbul etmək mümkünsüz bir şeydir. Sözümə dəlil Quran-ı Kərimin bu ayəsidir. Buyurur, Sümmə kənə aqibətül lədinə əsa-ussu ən kəzzəbu bi ayətillah. Buyurur, pis iş görənlərin, günah iş görənlərin aqibəti bu oldu ki, Allahın ayələrini dandılar, təkzib etdilər. Pis işin nəticəsi bu oldu ki, inandığını təkzib elədi. Dünən etiqad bəslədiyindən bugün imtina elədi. Bu, Quran ayəsidir. Əməli gətirir, etiqadla əlaqələndirir. Bunu pis iş gördülər və dandılar. Allah ayələrini təkzib etdilər. Mən qəbul edirəm, günah günahdır. Günah pis bir işdir. Və günah insanın etiqadına da təsir göstərə bilər. Günahdan hər bir halda çəkinmək lazımdır. Amma bir kəs ki, imamətə etiqadı var, amma pis işlər də görür. İmamətə etiqadı olmayıb, pis işlər görənlə eynidirmi? İki adam təsəvvür eləyin. O da qeybət eləyir, bu da qeybət eləyir. O da yalan danışır, bu da yalan danışır. Bunun etiqadı var imamətə, onunki yoxdur. Bunların dərəcəsi eynidirmi? Bunların fərqi varmı? Bu misal biraz hələ asan misaldır. Bu asan məsələdir hələ. Sualı biraz da çətinləşdirsəm, onda gərək mən başımı götürüm qaçım. Cavab vermək çox çətindir. Cürət istəyir ki, deyəsən. Bir adam imamətə etiqadlıdır. İmamətə etiqadı var. Rəftar yaxşı deyil. Biri etiqadlı deyil, inatkarcasına etiqadı yoxdur imamətə. Amma zahirən yaxşı əxlaqı var. Gözəl davranışı var. Zahirən baxırsan, maşallah yaxşı adamdır. İndi bunun hansı yaxşıdır? Etiqadı olan, imamətə etiqadı olub, rəftarı o qədər də yaxşı olmayan, ya imaməti inatkarcasına kökündən inkar edib, zahiri əxlaqa sahib olan, hansı üstündür, hansı yaxşıdır? Birincisi günahla, qulağasın, birincisi günah vasitəsilə vilayət etiqadından çıxmasa, ikincisi isə əxlaqı ilə vilayət etiqadına gəlməsə, birincisinin günahları bağışlanacaq, ikincisinin əxlaqını bük ver qoltuğuna denən ki, heç bir kömək və çatmayacaq sənin. Heç bir kömək və çatmayacaq. Əlbəttə eşidib, bilib, dəlil sübutla çatdırılıbsa, inkar edibsə, inatkarlıq edib inkar edibsə. Bəzilərinin tutumu yoxdur bu söz eşitməyə. Bunu danışan kimi qaynayır içi ki, bu nə sözləri danışırsınız? Kimlərəsə toxunulmazlıq statusu verirsiniz. Deyəndə də ki, Peyğəmbər və Əhl-i Beyt şəfaət eləyəcək, deyəcək, orada da dəstəbazlıq var, öz adamlarına şəfaət eləyirlər. Şəfaəti də inkar eləməyə qalxır. Halbuki Quran buyurur ki, sən onlar üçün istiğfar elə, Peyğəmbərə buyurur.